Tovuz istiqamətində baş verən döyüşdə 2 erməni polisi yaralanıb. Biqaz xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirinin mətbuat katibi Şuşan Stepanyan öz Facebook səhifəsində məlumat verib. Açıklamada bildirilib ki, Azərbaycandan atılan atəş zamanı Tovuz bölgəsi istiqamətində hərəkətə keçən 2 erməni polisi yaralanıb. Polis əməkdaşlarının atışma zamanı postların yaxınlığında olduğu qeyd olunub. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumata əsasən qarşı tərəf itki verir.